Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Ramazan ayı bitdikdən sonra oruç tutan şəxslər əvvəlcə qidalanmaya qayıdır. Bir ay ərzində fərqli rejimə uyğunlaşan orqanizmdə normal qidalanmaya dönən zaman bəzi narahatlıqlar baş verə bilər. Narahatlığın olmaması üçün normal qida rasionuna qaydarkən bəzi məqamlara diqqət yetirmək lazımdır. Zəifləmiş metabolizmla normal qidalanmaya keçmək oruçdan şəxslərdə çəki artımına səbəb ola bilər. Çəki artımı olmasın deyə gün ərzində 2.5-3 litr maye qəbul etmək lazımdır. Səhər qidalanmaya ilıq su ilə başlamaq olar. Bu həm həzm sisteminə kömək edir, həm də insanların özlərini daha yüngül hiss etmələrinə, köp şikayətlərinin olmamasına şərait yaradır. Səhər yeməklərində yüngül qidalardan istifadə etmək, ağır yeməklərdən isə çəkinmək lazımdır. Səhər yeməyində az yağ, az duzlu pendir, yumurtadan hazırlanmış omletlərdən istifadə etmək olar. Gün ərzində 2 yemək vaxtı arasında da qida qəbulu vacibdir. Bu meyvə, bir stəkan qatıq, əgər laktozaya qarşı dözümsüzlük yoxdursa, süd də ola bilər. Günorta daha çox tərəvəz yeməklərinə üstünlük verilməsi tövsiyə edilir. Axşam yeməklərində ət tərkibli yeməklərin olması vacibdir. Bu dövrdə mümkün qədər karbohidrat ağırlıqlı, şəkərli çox olan qidalardan istifadə edilməməlidir. Çünki şəkərli qidalar anidən qandakı insulini yüksəldir. Bununla yanaşı, axşam yeməyi gecə yatmazdan azı 4 saat əvvəl bitməlidir. Yatmazdan əvvəl yaşıl çay, çoban yastığı çayı, bitki çaylarından istifadə edə bilərlər. Iliq süd və ya su içmək olar.